Bizim çox tanıdığımız, fikirlərini bəyəndiyimiz iqtisadçımız, hörmətli professorumuz Zahid Məmmədovdur. Zahid Məmmədov, xoş gəlmişsiniz. Xoş gəlmişsiniz, Zahid Məmmədov. Sabahınız xeyir olsun. Çox təşəkkür edirəm, təşəkkür edirəm. Əslində, bu bayram, deməli, tarixinə baxsaq, çox da uzun müddət deyildi. Məsələn, katiblikdən fərqli olaraq, və yaxud katibliyin 100 illiyin qeydirəsindir. Bu, əslində, postindustrial cəmiyyətdən sonra anlaşıldı ki, biz baxsaq toplam istehsal sferasında məşğulluğun 20-25% təşkil etdiyi halda əsas olaraq xidmət sektorunda insanlar daha çox pul qazanır, daha çox çalışır. Və biz dizayna baxsaq, bu postindustrial cəmiyyətdə yaradıcılıq bir fəaliyyətidir. Amma bu yaradıcılıq fəaliyyəti iqtisadiyyata yansımırsa, onun keçərliyi artıq şübhə altına qalır. Çünki o bir nəticədə onun bir effektivliyi olmalıdır. Siz çox gözəl bir, deməli, gözəl bir şey yaradırsınız, əsər yaradırsınız. Bu əsərin məhsulu ortaya qoyursunuz. Lakin bu satış prosesində sorunlar yaşanır. Ona görə ilkin başlanıcdan sonuna qədər prosesdə dizaynın fəaliyyəti olması gərəkir. Və bu nəyə bənzir? Bir anlıq fikirləşin, hörmətli Azər müəllim. Siz çay yarpağı. Çay yarpağı bir xammaldır. Çay qutusuna qoyuldu, bu oldu satış üçün məhsul. Bunu gözəl dəmləndi, bizim qarşımıza da qoyublar. Bunu çay içdiyiniz sırada servis olaraq təqdim etdilər. Amma bunu gözəl bir bəzədilər və bununla yanaşıb sizin yanınıza bir portre də qoydular. Ətrafınızda, yəni oturduğunuz məkanda, sanki bir okeandasınız, arzuladığınız bir məkandasınız. Siz artıq orada iqtisadi olaraq nə qiymət, nə keyfiyyət düşüncələrinə qapılmadan istədiyiniz, zəvqinizə oxşadığına görə o istəklərinizi qarşılamaq üçün pul ödəyəcəksiniz. Tələyə düşdünüz. Tələ? Tələ deyəndə, amma əslində o sizin içinizdən gələn zəvqinizdir. Siz onu o istəyinizi, arzunuzu qarşılamaq üçün hər şeyə hazırsınız. Bir də bu məsələ bir də estetik tərəfdən də baxmaq lazımdır. Bir qayda olaraq, bir qayda olaraq. Yaxşı, gəlin elə konkret söhbəti gətirək iqtisadiyyat və moda sənayesi, dizayn arasındakı əlaqəyə. Milli iqtisadiyyatın, Zahid müəllim, inkişafında moda sənayesi, dizayn sahəsi nə kimi rol oynayır, nə kimi əhəmiyyətə malikdir? Biz bugün İtaliya deyəndə, İtaliyada ilk növbədə brendlərlə başlayırıq tanımağa, o moda industriyası. Və biz turistik olaraq oraya gələndə eyni zamanda turist olaraq gedirik, eyni zamanda alış-verişə gedirik. Fikir verin, o iqtisadiyyatın inkişafında nə qədər onun etkisi, təsiri var. Elə turist axınına. Bəli, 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 bəli. Və ayrı-ayrılıqda ölkələrə götürsək, o moda industriyasının inkişafı eyni zamanda məşğulluq, eyni zamanda orada, deməli, büdcənin güclənməsinə, iqtisadiyyatın bir bütün güclənməsinə öz təsirini göstərməkdədir. Və ən əsası, qlobal dünyada sizi tanıdır. Sizi qlobal dünyada ölkənizi tanıtımda böyük rolu var və siz avtomatik olaraq heç o brend deyil də başqa bir brend olsa belə, hətta ondan keyfiyyətsiz bir məhsul, sadəcə bir made in Italia olduğundan dolayı artıq bir güvənciniz yaranmaqdadır. Yəni bunlar o dönəmdə bu qazanma və ya bir ətir sistemini götürsək, yenə də müəyyən ölkələr o sahədə ictimaiyyətdə, dünyada tanınmışlar. Bu baxımdan moda industriyasının əlbəttə onun iqtisadi inkişafına çox böyük təsiri var. Bu nədənlə, məsələn, biz baxsaq, Sovet dönəmdə buna çox önəm vermədilər. Sovet daha çox raket, istehsal etdiyi halda, daha çox fərqli şeylər. Amma biz baxsaq, qərb dünyasına, onlar moda industriyasından insanların istehlak zövqlərini, ehtiyaclarını bilərəkdən, hətta spekulativ, möhtəkir sistemin inkişafına da təsəvvürətən, Sovetdə nə qədər insanların əxlaqına, onların marifləndirməsinə yönəlik işlər, tədqiqatlar, təbliğatlar, təşviqatlar aparılmasına baxmayaraq, o sahədə biz uğur qazana bilmədik. İnsanlar yenə də o qara bazarda Montana yadızdadırsa, xatırlayırsınız əzərməli, Montana cinslər vardı. Hə, o qızı tapın filminə baxın. Bir dənə sadəcə etiketdə dəyişiklik etməsindən dolayı fikirləşin ki, nə qədər insanın istəyini qarşılamaq mümkün idi. Bu iqtisadiyyata görün nə qədər dəstək ola bilir. Amma halbuki, milli iqtisadiyyatdan söhbət gedirsə, hər bir istehsal olan məhsul o ölkənin tanıtımına dəstək olmalıdır. Və mən bir üzülürəm, məsələn, biz görürük ki, bəzən Azərbaycanda bəli istehsal olunur, Azərbaycanda gözəl dizaynerlər var, Azərbaycanda moda industriyasının nümayəndələri var. Buna baxmayaraq, bəzi halda təqliçilik, yamsıma başqa ölkənin adından buraxılır və sonra bilirsən ki,
bu heç də o qızı tapın, sexlərdə azlanıb. Əslində bu bir dizaynerin əməyini istismar etməkdir. Bəli, bu bəli. Yaradıcılıq fəaliyyətini sıfırlamaq deməkdir. Bu böyük bir yaradıcılıq var. Bu insanın məhsuludur, əqli mülkiyyətin qorunmasıdır. Özür istəyirəm. Filminizin dizaynının müəllifi özünüzsüz. Bəli. Biz bunu biz və təəccübləndik. Hə, çox böyük bir etiraf. Mən bir yerə qədər deyəcəm, sonra Zahid müəllim özü istəsə deyər. Mən Zahid müəllim geyimlərini həmişə belə çox izləyirəm, təqlid edirəm və həmişə gələndə onun çox belə, hə, çox belə qəşəng onların tutuşmalarına filan və dedi ki, dizaynın özümündür. Əlbəttə, bununla yanaşı, əlbəttə, Azərbaycanda dizayn məktəbi də var. Bəli. Bilirsiniz ki, UNEX-də dizayn məktəbi fəaliyyət göstərir. Əslində, bəzi hallarda belə deyirdilər, iqtisadiyyat, dizayn, bunlar əslində vəhdətdir. Bugün baxanda istənilən bir şirkətin uğurlu fəaliyyəti hər şeydən öncə dizaynerlə bağlıdır. Bu nədənlə Azərbaycan bunun inkişafıyla əlaqədar mən düşünürəm ki, buna çox ciddi diqqət edilməsi gərəkir. Azərbaycan özünün moda industriyası inkişafı ilə əlaqədar bir konsepsiyanın olması gərəkir. Bəlli Azərbaycan milli koloritinə uyğun. Zəlməm, konkret olaraq nə etməliyik? Nə ilə? Bir şey gec qaldı. Qarabağı götürdü, Qarabağı. Məsələn, Azərbaycan turist gəldi Qarabağa. O mütləq Qarabağla ilgili onun paltarı ömrü boyun xatırlayacaqdır. Məsələn, bir Buxaraya getsəniz, bir Səmərqəndə. Sadəcə Buxaranla Səmərqəndin fərqli paltarları var. Orada işləyən insanlar da yetəri qədər gəlir əldə etməkdir. Məsələn, Şəkidə böyük bizim sənətkarlarımız var. Şəkid bunları dəstəkləmək lazımdır. Bu milli iqtisadiyyatın inkişafında bayaq hörmətli Azər müəllim dedi, moda industriyanın inkişafı ilə əlaqədar gərəkli konsepsiya hazırlanması gərəkir. Kiçik orta ölçülü o biznesin dəstəklənməsi çərçivəsində bunların xüsusi yeri olmalıdır. Bunlar, məsələn, dediyim kimi turist gəlibdir. Qarabağın xüsusiyyətləri, geyim tərzi, bu onu yaddan çıxara bilməz. Və təsəvvüzə gətirin ki, siz artıq hava limanına gəlirsiniz, hava limanında fərqli bizim Azərbaycan deməli, bölgələrinin paltarları və artıq o İtaliya, Amerikaya gidəndə həm bizim dizaynerin tanıtımında, biz nə bilirik, bəlkə o Amerikaya gidəndən sonra o tanıtım çərçivəsində o sənayenin inkişafı üçün həmin ölkələrdə ciddi dəstək alır. Və mən inanıram, olur. Əgər biz nəzərə alsaq, bugün Rusiyada 3 milyon Azərbaycanlı, Kanada'da, keçli ölkələrdə bizim nə qədər Azərbaycanlımız yaşayır və onların ilk növbədə belə bir paltarların geyinməsinə bu çox vacib şərtlərdən biridir. Ən xırda detalı belə atlamaq olmaz da, necə deyərlər? Mütləq, hər şey detalı. Burada bir iş nədir? Əslində, Azər müəllim, burada ən böyük problem nədir? Bəzən mən nəyə rastlaşamam? Əsərimi verirəm, qarşı tərəfdən gözləyirəm ki, mənim əsərimə bir hekayə düşün. Dizayner əslində hər bir adama uyğun. Onun hekayəsini verməlidir. Bu adam nədir? O geyim o insanın xüsusiyyətidir. Onun özüdür, onun xüsusiyyətidir. Onun fəaliyyəti haqqında xarakteristikadır. Bu barədə psixoloqlar da deyirlər, Zahid müəllim, deyir, tərziniz olmalıdır. Dizayner onu bilməlidir. Mən məsələn bir kitab yazmışam, vermişəm ki, bunu baxın, görün, hansı şəkil ola bilər. Məsələn, mənim bir kitabım vardı, çox çalışdım, dedim hər kəsə. Böhrandan yazmışdım, maliyyə böhrandan. Dedim buna bir şəkil. Elə şəkillər təqdim edirdilər, kitaba uyğun deyil. Sonra mən tapdım 1857-ci ildə bir Rus rəssamı. Heç çox adam tanımır. O Rus rəssamının bank böhranı bir şəkli vardı. O mənim kitabımın satışına çox böyük uğur gətirdi. Və kitabın satışına, ümumiyyətlə hər bir şeyin satışına ən çox təsir edən amil dizaynerdi. Bak, bir gün kitab siz ən mükəmməl kitab hazırlayın, ən mükəmməl proqram hazırlayın. Əgər orada o qrafik dizayn deyirsiniz, başqa-başqa xüsusiyyətlər, təqdimat olmazsa siz uğur qazana bilməzsiniz. Məsələn, adam var, çox gözəl hekayə yazır, amma kitabına açırsan şrifləri uyğun deyil. Orada o əsər haqqında oxuyana qədər, orada bir şey, fikir verin filmlərdə, diqqət edin. Film başlamadan öncə bir şəkil var, bir dənə şəkil. Siz şəkildən bilirsiniz ki, nədən danışacaq? Artıq təxmin edirsiniz. Hətta belə deyirlər ki, deməli, iş həyatı, iş işləmək bir teatrdır, biznes səhnədir. Yəni, biznes bir səhnə, elə bir ki, siz teatra gəlsiniz, nə qədər güclü aktorlar olsa, onu oynasınlar, o geyim tərzi, o səhnə, o hekayənin, o PS-də uyğun deyilsə, siz uğur qazana bilməzsiniz. Çünki dünya şərtləri çox dəyişdi artıq. Çox. O əvvəlki dönəm idi, insanlar bunu anlamırdılar. Tutaq ki, nə verdiniz, onu alırdılar.
Bugün siz buna uyğun etməz. Alternativlər yox idi. İndi amma uğur qazanan, məsələn, şeyi götürün. Siz bilirsiniz ki, şirkətlər məsələn Azərbaycanın ən çox xərclədiyi vəsaitlər öz işçilərinin dress koduna yönəltdiyi vəsaitdir. Mən hər mənim üçün məsələn təsir edir. Bir iş yerinə girəndə məsələn siz diqqət eləyin, ən çox hava limanlarında mən oradan bilirəm məsələn, o bəlli bir dönəm dayanırsan bir aeroportda. Tutaq ki, keçir dəyişik ölkələrin nümayəndələri paltarla. Həmən bilirsən ki, bu premiumdur. Bunun paltarı, düyməsi, geyim tərzi, şlyapası hamısı xüsusi hazırlıq içində. Və istənilən o sahənin dress koduna baxanda, qalstukuna, geyim tərzinə o artıq o şirkət haqqında məlumat var. Bəzi hallarda şirkət küllü miqdarda qazanca sahib, işçilərinin geyim tərzinə baxsan anlaya bilmirsən ki, necə ola bilər bu qaz, o başa düşmür ki, o qazancın, o mənfəətin qarşısında o dress kod da ona uyğun olmalıdır. Standartlar eyni olmalıdır. Zahid müəllim, daha çox qazanırlar o zaman. Bəli, bəli. Onun böyük etkisi var. Bugündən danışırıqsa, bugünkü dünya ilə təbii ki, uzlaşdırırıqsa, bir də toxunardız bir məsələyə. Müasir dizaynın estetik və həmçinin psixoloji xüsusiyyətləri, onun əhəmiyyəti və bugünkü şəkli. Əlbəttə bu fərqlidir, yəni bir bütün demək olmaz. Hər bir adamın istəyinə uyğun, burada deməli, insan xüsusiyyətləri də çox fərqlidir. Yəni, çalışdığı fəaliyyət alanına xüsus olaraq baxmamız gəlir ki, məsələn, baxsaq bugün dünyada 3 qrup insan, cübbə daşıma haqqı olan insanlar var, məsələn. Hakimdir, din xadimidir, bir də professor müəllimiyyədir. Yəni, bunların cübbə daşıma haqqı var, bu cübbə, tutaq ki, bir dənə fikir verir. Amma bu cübbənin daşıyanın xüsusiyyətləri, orada ən əsas nədir? O cübbənin daşıyan adamın vicdanı, vicdanı. O vicdana uyğun geyim tərzi. Bunlar hamısı psixoloji cəhətdən hazırlıq içində baxılır. Məsələn, testlər edilir. O gün o hadisə baş verdi, məsələn, hadisə baş verdi Bakıda bir motosikl sürücüsünə qarşı. Bəli, məsələn, bəli. O adamın sürdüyü maşın, davranışı heç bir şəkildə uyğun gəlmir. İnsan sürdüyü maşın, geyim tərzi, bütün bunlar onun psixologiyası haqqında testlərdən keçməsi gərəkir. Hətta bəzi hallarda mən bilirəm ki, Aynur xanım, xarici ölkələrdə siz maşın almağa gəlirsiniz, zəngin adamsınız. Sizə deyirlər maşın yoxdur. İnşallah Aynur. Maşın yoxdur. Yox, yox, deyil yoxdur. Niyə? Niyə? Siz o xüsusiyyətləri sizdən uzaq. Siz o xüsusiyyətləri cavab vermişsə, şirkət o maşını sizə satmır. Çünki o standartlara siz uyğun deyilsiniz. Markasını körlamaq istəmir. Mən hətta çox görmüşəm. Mən yadımdan, mən bir bilet almaq istədim. Deməli, bir şəhərdən başqa bir şəhər, xarici ölkələrin birində. Və mən onlardan sordum ki, bəs sizin biletiniz həm bahadır, orada ucuzdur. Və eyni zamanda siz o adama imtina etdiniz. Təbii ki, mən tədqiqatçı kimi maraqlandı. Dedi ki, o adama biz ona görə yox dedik ki, baxmayaraq, bilet boş idi. Ona görə biz ona yox dedik ki, o insanları rahatsız edə bilərdi 6 saatlik yolda. Həm geyim, biz onun geyimini test etdik, davranışını test etdik. Təsəvvür edin ki, dünya artıq... Öz adlarını düşünürlər. Bəli, kafelərə siz girə bilmirsiniz. Kafedə boşdur yer, adam deyir, yeri yoxdur. Otelə gedirsiniz, deyir, boşdur, yoxdur. Nədən? Siz onu rahatsız edə bilərsiniz. Hətta bizim o komediya, bazı şeylərimiz var. Fikir vermirsiniz, ona yansıtır. Onlar onu işləyiblər, məsələn. Tutaq ki, müəyyən o yerlərdə davranışlar, o insanları rahatsız etmək. Bütün bunlar şirkətlər tərəfindən araşdırılır, Azər müəllim. Onlar baxılır. İşə alanda ən önəmli testlər edilir, geyim tərzinə baxılır. Yoxsa bir də baxırsan ki, bir cavan oğlan, nə bilim, cırıq şal var, tapçıqada gəlib şeyə, özü haqqında məlumat verir. Tapçıqada o şey, Vietnamka var, dənizi. Axı bu dress code anlayışı var. Bunları bilinməsi gərəkir. İnsan harda nə? Bir qayda var. Və ya şeylər, kimərlikdə nəzərdə tutulan geyimlə, siz dünyanı dağıtsanız müəyyən yerlərdə, xarici ölkələrdə gəlib orada kofi istəsən, sizə verməzlər. Çünki kimərlik paltarında oraya girmək yasaqdır. Girə bilməzsiniz. Amma doğrusu da bu. Mənim bayaq dediniz, pul moddadır bə. Xeyr, pul modda deyil. Sənin pulun var, onu əldə edə bilməzsiniz. Buna görə, bu mövzuya görə günün sualını bugün belə qurduq ki, hazırladıq. Sizcə həmişə nə dəbdədir? Bununla bitirək. Əxlaq. Əxlaq mənəviyyat. Həmişə bunu qorumaq lazımdır. Əxlaq mənəviyyat buna sahib olan sonra demir, peşman olmur ki, mən peşman idim.
davleniyam qalxmışdı, tansiyonum vardı. Olmaz. Təşəkkür. Və buna uyğun davran, əxlaq və mənəviyyat. Tərzinizi qoruyun, enerjinizi qoruyun. Çox təşəkkür edirəm. Çox sağ olun. Çox təşəkkür edirik. Düşünürük ki, zövq aldınız, əziz tamaşaçılar. Necə ki, biz burada Zahid müəllimlə olan ünsiyyətdən zövq aldıq. Və nələrisə özümüz üçün artıq götür-qoy eləməyə başladıq. Nələrisə araşdırmağa başladıq. Təşəkkürümüzü bildiririk. Uğurlar arzulayırıq. Çox sağ olun.